Cəvar xanım, sizlə müsahibələrin birində mənə belə bir sual vermişdiniz ki, niyə köhnə dövrdə olan televiziya tamaşaları daha çəkilmir? Yəni bu dəqiqə tamaşaçıların buna ehtiyacı var. Çox qəribədir. Mən nə arzulayıram və o arzularım həyata keçir. Və o sualın cavabını demişdim ki, hər şeyin öz məqamı var. Bax, arzulayırdım ki, uşaq serialında çəkilim. Belə bir uşaq serialı çəkildi. Və o köhnə tamaşaların yenidən çəkilməsini biz arzulayırdıq. Və bu günləri artıq o xəbər hər tərəfə yayıldı. Azərbaycan Dövlət Televiziyasında Fatihlərin Divanı televiziya tamaşasının çəkilişlərinə start verildi. Layihənin rəhbəri Respublikanın xalq artisti maestro Ramiz Həsənoğludur. Və çox qəribədir, qəribəliyi də qoy deyəcəm. Birinci Fatihlər Divanında işləmiş operator Eldar Məmmədov və orada quruluşçu rəssam işləmiş Rafael Əsədov yenidən bu işdə birlikdə bərabərdilər. Bəli, bu üç sözün əsl mənasında sənətkarla birlikdə yenidən Fatihlərin Divanı çəkilməyə başladı. Komandamız çox gözəldir, aktyor seçimi çox gözəldir və maraqlı məqamlardan biri də odur ki, birinci Fatihlərin Divanında rol almış Respublikanın xalq artisti Məmməd Səfa müəllim yenidən bu serialda rol alıb. Və mən özüm də bu serialda bir rol almışam, Həmid Sultanov obrazını canlandıracağam. Bununla yanaşı Ramiz müəllim məni televiziyaya dəvət elədi və dedi ki, bu filmdə istəyirəm ki, aktyorlar üzrə iş rejissoru sən olasan. Və mən sevə-sevə bunu qəbul elədim. Çünki Ramiz müəllimlə birlikdə çalışmaq böyük bir məsuliyyət və böyük bir şərəfdir. İnanıram ki, bu televiziya tamaşası yenə də tamaşaçıların ürəyincə olacaq. Artıq 2 hissəsi yazılıb, 2 hissəsinin ssenarisi bizim əlimizdə var. Ssenari müəllifi də İlqar Fəhmidir və gözəl aktyor ansambli olacaq. Ən seçilmə aktyorlar burada iştirak eləyəcək. Yəni bu castinglər olur və rolları seçimlər olur. Artıq rollar təsdiqlənib. İnşallah iş prosesi gedir. Nəticəni isə tamaşaçılar deyəcək. Çünki tamaşa hazır olub efirə çıxandan sonra nəticə tamaşaçılarda olacaq. İnanıram ki, tamaşaçılar bunu bəyənəcək. Hər birimizə, həm tamaşaçılara, həm də bizə uğurlar arzulayıram.